Əmək pensiyaları haqqında qanuna təklif edilən son dəyişikliyə əsasən, işləyən vətəndaşların pensiyalarının hesablanması qaydasında da dəyişikliklər olacaq. Belə ki, təklif olunan yeni redaktaya əsasən, yaşa görə əmək pensiyasının pensiya təyin olunan günədək qazanılmış sığorta hissəsi tam məbləğdə ödənilir və pensiya təyin olunduqdan, yenidən hesablandıqdan sonraki dövr üzrə qazanılan sığorta və yığım hissələri üzrə pensiya kapitalının toplanması davam etdirilir. Xəzər Xəbər xəbər verir ki, bunu millət vəkili Vüqar Bayramov deyil. Millət vəkilinin sözlərinə əsasən, pensiyası işləməyən əmək pensiyası kateqoriyasına keçikdə və ya əmək pensiyası təyin olunduğu yaxud bu maddəyə əsasən yenidən hesablandığı gündən sonra 6 il işlədikdə əmək pensiyası avtomatlaşdırılmış qaydada yenidən hesablanır. Bu zaman sığorta və yığım hissələrinin hesablanmasında gözlənilən pensiya ödənişi müddəti aylarının sayı pensiya təyin edildikdən yaxud yenidən hesablandıqdan sonra işlədiyi ayların sayı qədər, lakin 72 aydan çox olmamaqla azaldılır. Bu dəyişikliklərin mahiyyətini sadə dildə izah etsək, işləyən pensiyaçıların yığımı avtomatik olaraq 6 ildən sonra hesablanaraq pensiya məbləğinə əlavə olunacaq. Bununla da pensiyanın yenidən hesablanması onların müraciəti olmadan yenidən hesablanacaq və ya pensiya məbləği artırılacaq. Pensiya ödəniş müddəti isə 12 il deyil, işlədiyi ayların sayı qədər, amma ən çox 6 il azaldılacaq. Dövlət sektorunda maaşların artırılmasından təxminən 3 ay keçsə də, özəl müəssisələrin bir çoxunda hələ də belə bir addım atılmayıb. Belə ki, cari ilin yanvar-fevral aylarından etibarən dövlət təşkilatlarında orta aylıq əmək haqqı 20%-ə yaxın artıb. Ancaq özəl sektorda çalışan bəzi vətəndaşlar davamlı bahalaşma fonunda maaşlarında dəyişiklik edilməliyini deyirlər. İqtisadçı ekspert Rəşad Həsənov bildirir ki, bu il özəl müəssisələrdə əmək haqqları ötən illə eyni dövrü ilə müqayisədə 5,4% artıb. Ancaq hazırki inflyasiya fonunda bu rəqəm kifayət qədər azdır. Millət vəkili Fazil Mustafanın fikrincə, problemin həlli üçün ilk olaraq özəl sektorun inkişafı istiqamətində müəyyən addımlar atılmalıdır. Fazil Mustafa deyir ki, sadalanan məsələlərin həllini tapması həmin sektorda işləyənlərin də rifahına təsir edə bilər. Azərbaycanda bəzi şəxslərin pensiyasının hesablanması qaydasında dəyişiklik olacaq. Bunu Xəzər Xəbər açıqlamasında millət vəkili Vüqar Bayramov deyib. Onun sözlərinə görə əmək pensiyaları haqqında qanuna təklif edilən son dəyişikliyə əsasən, işləyən vətəndaşların pensiyalarının hesablanması qaydasında yeniliklər nəzərdə tutulub. Millət vəkili qeyd edib ki, yeni qaydalar əsasən işləyən, amma pensiya yaşı tam olan vətəndaşların 6 ildən 1 pensiya kapitalına uyğun olaraq pensiya məbləğləri avtomatik olaraq artırılacaq. Pensiyalar hesablanarkən hər hansı bir sənəd toplamağa da ehtiyac olmayacaq. Proses elektron qaydada həyata keçiriləcək. Vüqar Bayramov bildirib ki, yeni mexanizm 7000-ə yaxın şəxsə əhatə edəcək. Yeni qaydalardan sonra pensiya kapitalından asılı olaraq pensiyaların məbləği 50%-ə qədər arta bilər. Millət vəkili onu da əlavə edib ki, dəyişikliklər Milli Məclisin gələn həftə keçiriləcək plenar iclasında müzakirə olunacaq. Hazırda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri, Nazirlikləri işçi qrupları formalaşdırır və hesab edirəm ki, yaxın gələcəkdə konkret danışıqlara başlamaq lazımdır və danışıqları çox uzatmaq lazım deyil. Bu barədə Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının 5-ci qurultayında çıxışı zamanı bildirib. Onun sözlərinə görə, məhz 5 prinsip əsasında sülh müqaviləsi imzalanacaq. Ona görə müqavilənin mətni tezliklə hazırlana bilər, imzalana bilər və beləliklə Ermənistanla Azərbaycan arasında əlaqələr, o cümlədən diplomatik əlaqələr yaradıla bilər. Bu təklifi irəli sürməklə bir daha biz xoş niyyətimizi göstəririk və yenə də deyirəm, uzaq görənlik göstəririk. Ermənistanda hərdən bir baş qaldıran revanşist qüvvələr bilməlidirlər ki, bu Ermənistan üçün yeganə çıxış oldur və bəlkə də son şansdır. Əgər bundan imtina etsələr, onda biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacaq, bunu rəsmi bəyan edəcəyik. İkinci Qarabağ müharibəsinin nəticələrini nəzərə alaraq, Ermənistan tərəfi yaxşı başa düşməlidir ki, bu addım nəyə gətirib çıxaracaq. Azərbaycanda sabit geniş zolaqlı internet istifadəçilərinin təxminən 70%-i interneti ADSL üzərindən alır. Bu texnologiyanın da sürətli olması üçün yeni infrastruktura ehtiyac var. Bu barədə Axar.az-ın sorğusuna cavab olaraq Rəqəmsal İnkişaf və Rabitə Nazirliyi ilə bildirilib. ADSL texnologiyasının saniyədə 10 megabit yuxarı həddi var. Sabit geniş zolaqlı internet xidmətinin fiber optik üzərindən Azərbaycanda 19%, Gürcüstanda 93%, Rusiyada isə 68% istifadə çalır.
internetin daha sürətli olması üçün infrastrukturu yeniləmək, lazımi texnologiyalərə böyük həcmdə investisiyalar yatırmaq lazımdır. Son bir ildə Nazirliyin ən çox diqqət ayırdığı məsələ budur. Nəticə olaraq yaxın vaxtlarda 3 şirkət, Aztelekom, Baktelekom və Azeronline'ın dövlət özəl tərəfdaşlıqlı əsasında ən böyük fiber optik kabelin yeniləməsi və birgə investisiya yatırımı qərarı alınıb, deyə Nazirlikdən bildirilib. 2021-ci ilin sonuna dək 3 şirkət üzrə 436 min ev təsərrüfatının müasir GPON texnologiyasının keçdiyi bildirilib. Ümumi mənzərəni SpeedTet hesabatında da görmək mümkündür. Növbəti ildə isə 420 min ev təsərrüfatı eyni üsulla kabilləşdiriləcək. 2024-cü ilin sonuna dək ölkə ərazisindəki bütün ev təsərrüfatları internetlə təmin olunacaq. 2021-ci ilin mart ayında ölkədə internetin sürəti 12.5 megabit olduğu halda 2022-ci ilin mart ayında bu göstərici 21.2 megabit olubdu. İnternetin minimum sürətinin növbəti illərdə 25 megabitə çatdırılması hədəflənir. Qarabağ üzrə dövlət məşğulluq mərkəzlərində işsiz və iş axtaranlara təklif olunan müxtəlif məvacibli işlərin siyasi vətəndaşlarda böyük maraq doğurur. Fed.az xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti məlumat yayıb. Məlumatda bildirilir ki, hazırda vətəndaşlara müxtəlif məvacibli işlər təklif edilir. İş axtaran hər kəs etresosial.az portalı üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və iş axtaran kimi öz qeydiyyatını apara bilərlər. Hazırda məşğulluq alt sistemindəki vakansiya bankında Ağdam, Şuşa, Cəbrayıl, Füzuli və Zəngilan rayonları üzrə aktiv vakansiya və iş imkanı mövcuddur. Vakansiyalar üzrə əmək haqqı işə götürən tərəfindən müəyyən edilir. Qeyd edək ki, internetə çıxışı olmayan və elektron platformadan istifadə etməyə bacarmayan vətəndaşlar öz əraziləri üzrə məşğulluq filiallarına yaxınlaşaraq vakansiyalar barədə məlumat əldə edə bilərlər. Azərbaycan tərəfindən sülh müqaviləsinin imzalanması ilə əlaqədar mövqeyimiz Cənab Prezident tərəfindən ardıcıl sürətdə bütün imkanlarda və fürsətlərdə açıq şəkildə ifadə olunub. Bunu Şuşada jurnalistlərə açıqlamasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Aziyev deyib. O bildirib ki, regionda yeni sülh gündəliyinin yaradılması və Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanması üzrə danışıqların aparılması təşəbbüsü məhz Azərbaycana məxsusdur. 5 prinsipdən ibarət olan sənəd də məhz Azərbaycan tərəfindən təqdim olunub. Prezident İlham Əliyev tərəfindən də bu gün qeyd olundu ki, Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasında əsas ana qaya dövlətlərin bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanımasıdır. Azərbaycan bu xüsusda təqdim olmuş prinsiplər əsasında öz mövqeyini ifadə edib. Əgər Ermənistan da Azərbaycanın ərazi bütövlüyünü tanıyırsa və qəbul edirsə, bu əsnada biz dövlətlər arasında münasibətlərdə normallaşmaya nail ola bilərik. Düzdür, Ermənistanın bundan başqa çıxış yolu da yoxdur. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır və üzərinə düşən beynəlxalq hüquqi öhdəliyi də bundan ibarətdir. Bunun üçün müxtəlif proseslər və platformalar var ki, Azərbaycanın təşəbbüsü də masa üzərindədir. Biz tezliklə işçi qrupunun yaradılması və Cənab Prezident tərəfindən də qeyd olunduğu kimi artıq mətn üzərində müzakirələrə başlamağa hazırıq ki, konkret vaxt çərçivəsində bu proses başa çatsın. Bu regionda əsaslı dərəcədə təhlükəsizlik mühitini dəyişə bilər və davamlı sülhün və sabitliyin təməlini təşkil edə bilər. Onkoloji və dağınıq skleroz xəstələri pensiya ala biləcəklər. Xəzərxəbər.az-ın məlumatına görə Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Millət Vəkili İlham Məmmədov deyib ki, onkoloji xəstələrin və dağınıq skleroz xəstəliyinə tutulmuş şəxslərin sosial müavinət və ya əmək pensiyası almaq hüququ olacaq. Millət Vəkili bildirib ki, bu kateqoriyadan olan şəxslərə pensiya təminatında bir sıra məqamlar nəzərə alınacaq. Bu xəstəliklərdə pensiyaya çıxmaq imkanlarının əhatə dairəsi daha da genişlənəcək. Millət vəkili əlavə edib ki, qanun layihəsinə təklif edilən dəyişiklik müzakirə olunaraq parlamentin plenar icrasına tövsiyə olunur. Əmək pensiyaları haqqında qanunun 20-ci maddəsinə əsasən dövlət qulluqçularının pensiya zamanı üstünlükləri var. Dövlət qulluqçusu kimi pensiya, dövlət qulluğu vəzifəsində ən azı 15 il işləmiş şəxslərin pensiya yaş həddinə çatdığı zaman hesablanır. Pensiyanın məbləği dövlət qulluğu vəzifəsində qulluq stajından və dövlət məvaciminin məbləğindən asılıdır. Dövlət qulluqçularının pensiyası dövlət qulluğunun son 24 ayı və ya istənilən ardıcıl gələn 60 ay ərzindəki dövlət məvaciminin orta aylıq məbləğindən
dövlət məvacibindəki sonrakı artımlarda nəzərə alınmaqla müəyyən edilir. 15 il qulluq stajı olan şəxsə dövlət məvacibinin orta aylıq məbləğinin 50% miqdarında, 15 ildən yuxarı staj olan şəxsə qulluq stajının hər il üçün dövlət məvacibinin orta aylıq məbləğinin 100% miqdarında əlavə olunmaqla, lakin 80% miqdarından çox olmaqla müəyyən edilir.